Bu gün utanmadan, çəkinmədən deyə bilərəm ki, çox xoşbəxt atayım. Uşaqlarım indiyə qədər nə adıma xələl gətiriblər, nə də öz qarası olublar. Olayaz xəbər verir ki, bu sözləri müğənni Manaf Ağayev xəbər ətər verilişində qonaq olarkən deyib, ifaçı övladlarından söhbət açıb. Hər bir atanın övladına borcu olur. Şükür Allaha, bütün övladlarımı oxutmuşam, evləndirmişəm. Hamısını ev eşik vermişəm, mənə qulluq etmələrini istəmişəm. Ziyan və ya cərimə olmayıb. Heç vaxt özümə görə nəsə əldə etməyiblər. Hər uşağım 2-3 universitet bitirib. Manaf heç özü oxuyan olmayıb. Heç orta məktəbə düzəməli oxumamışam. Necə mənə oxşaya bilərlər? Anası ziyalıdır deyə onlarla məşğul olub. Uşağının genindən, qanından asılıdır. Qeyd edək ki, Manaf Ağayevin oğlu Müşfiq Ağayev mart ayında sərxoş vəziyyətdə avtomobildə idarə etdiyi üçün yol patrol xidmətləri əməkdaşları tərəfindən saxlanılmışdı.